Hüseyin Zaur, qardaş oğlu. Mən torpağımı 2-ci qrup Qarabağ əlliyəm. Mənim 1 ildir ikinci eləyib. Bax burada məhkəmələr sədri mənə deyir ki, sən gözü çıxardaram. Sən kəs onu. Şillə qoyaram deyir, gözü çıxardaram, səni susduraram. Belə eləyərəm, belə mənə yəni hədə qorxu gəlir. Mən də deyirəm ki, qardaş, mənə saat 12-yə deyimsən məhkəməyə. Mən saat 10-da eləyir məhkəməyə. 11-də eləyir, gizlim məndən əvvəl məhkəmə hakimi kim idi? Muradağa idi. Muradağa Muradov. Hə. Muradağa. Bəli, deyir ki, narahat olma da, sən narahat olma. Yoldaş polis narahat olma. Mən vurmaq istəyirdi, sədir də keçdəriyə ki, lazım döyür. Hə. Ağarizə mənim. Kim vurmaq istəyirdi? O birisi də, o bu. Açbol sən gəldin. Ağarizə də deyir ki, lazım. Ağarizə də deyir ki, lazım döyür. Dinlənmə. Ağarizə də deyir ki, lazım döyür. Deyirəm özümü yandırdım, deyir mən aparmamışam ki, səyə müharibəyə. Git yandırırsan, get kimə deyirsən deyir. Deyir məndə. Məhkəmə hakimidir də o sözə. Deyir get özünü yandır, cəhənnəmə yandır. Hakim də burdadır, deyir ki, mənlidir. O şim yer get şunu dalıçsan. Torpağı da əlindən alırlar, qərarı da. Torpağı özümə hədə qorxu gəlirlər. Deyir ki, 100 min deyir. Olmasın deyir 100 minim deyir. Bir də şaqmandan keçərəm üstünə. Kətdə panika var. Ailəm, uşağım qorxur çölə çıxmağa. Qorxur o ölkədə yaşamağa. O kişi, bilənci şey olar dedim. Belə şey olar. Kimsə gələn gəlinən biləndə ki, Murad ağam əlim deyir ki, qoyaram şillə, gözümü belə çıxardaram mənə deyir. Murad ağam. İndi də mənə deyir, bir yarım saat yoxdur. Başın hansı hissəsindən yaralanmışsan? Bax burdan yaralanmışam. Nə qədər başım, mağaz eləyirəm. Qəlpə də var başında. Fakt qəlpə də var. Qanım zəhərləri. Ne çəkərəm bax amma evdə heç nəyim qalmır. Hər şeyi satıb bura qoyublar mənim üstümə. Prezident aparatı. Bax həkimdən gəlmişəm. Bax kağız da cibimdə. Qarabağ 50 knişkalara da çıxar. Bax daha bax knişka bu da var. 50 adamam. Sonra deyirlər ki, Qarabağ özün yandırır 50. Bax bu dəqiqə həkimdən gəlirəm. Bax müalicə yazıblar, dərman almağa pulum yoxdur. Bir at torpağım var, həkim bildirəm o O da əlimlə alıb razı olma, özümə də hədə qorxu gəlirlər. Ailəm uşağımı qorxur çölə çıxmağa. Mən nə varım, yandırım özümü, öldürəm özümü. Başından 2 dəqiqə qəlpə var. Fakat bir dəqiqə qəlpə var, ölürəm onun dəhərində. 5 dəqiqə olub, dəhə çıxarım. 5 dənə qəlpə girib başıma, ölürəm, bax mən dəhərimi kimə deyim bilmirəm. Dolanamıram, vəziyyətim pis. Bir dənə torpağım, evim yox, eşiyim yox, heç nəyim yox, heç bir şeyim. Biraz torpağım var, o da əlimlə alıb, özüm də hədə qorxu gəlirlər. Deyir ki, sən deyir demaqoqsan deyir. Hakim deyir, halk hakim, pulu istəyirəm, vəsfü istəyirəm, haqqı istəyirəm. Mən bilsən nə istəyirəm, mən torpağımı, hakim deyirsən, mən torpağımı, mən təhqir edirəm. Halalca torpağı alıb əlindən verir başqasına, qərarı çıxadır o xeyrinə. Neftçalanın baş həkimi var, Fədail müəllim. Verir o. Deyib inək saxlayır orada, inək saxlayır. Dana saxlayırlar ki. Yoldaş hakim, yoldaş hakim. Təxnik işləyə gəldi, gəlməyə döymək istəyir, yox ağırlar. Sən döymək istəyir, də Qarabağ əlinin məhkəmə haşi döymək istəyirdi. Gəldi, prezidentə təvazı. Youtube-lar hamısı çək protokollaşdırır. Bax, hər şeydən polis çəkin protokollaşdırır. Nəyə protokollaşdırır? Vətəndaş Qarabağ əlinin sözünü deyir. Yox ağında döymək istəyirdi.